Qarabağ müharibəsinin başa çatmasından artıq 4 aya yaxındır ki, vaxt keçib. Müharibə zamanı Azərbaycan silahlı qüvvələrinin hücumlarını dayandırmaq iqtidarında olmayan Ermənistan ağır şərtlər altında atəşkəs bəyanatnəmsi imzalamağa məcbur oldu. Həmin vaxtdan etibarən regionda atəşkəs rejimi hökm sürür. Rusiyanın Svobodnaya Pressa portalı yazır ki, silahlar susmada münaqişə zonasında hərbiçilərin və mülki şəxslərin ölüm halları davam edir. Buna səbəb isə Qarabağın demək olar ki, hər tərəfindən minalanmış ərazilərin olmasıdır. Atəşkəs bəyanatından sonra minyə düşərək ölənlərin sayı artıq 50-yə çatıb. Onların arasında rusiyalı sülh məramlı hərbiçi də var. İndi praktiki olaraq Qarabağın bütün bölgəsində minadan təmizləmə işləri gedir. Prosesə Azərbaycan hərbiçiləri ilə yanaşı Rusiya və Türkiyəli istehkamçılar da cəlb edilib. Azərbaycanın nəzarəti altına keçən ərazilərdə minalama işləri hələ 1-ci Qarabağ müharibəsi dövründən aparılıb. Minadan təmizləmə uzunmüddətli və resurs tələb edən bir prosesdir. Ateşgəstdən sonra bu istiqamətdə görülən işlər nəticəsində 27 kvadrat kilometr ərazi minadan təmizlənib. Bu ərazilərdə 40 min ədəd partlamamış mina tapılıb. Həmin sursatın ümumi dəyəri 3 milyon dollara çatır. Ekspertlər Qarabağda mövcud mina sayının 4.5 milyona yaxın olduğunu ehtimal edir. Bu həcmdə sursatın ümumi dəyəri isə təxminən 340 milyon dollardır. Məlum olur ki, Ermənistan işğal illəri ərzində Azərbaycan torpaqlarının minalanması fəaliyyətinə 2020-ci il hərbi büdcəsinin 50%-ni xərcləyib, lakin Azərbaycanın vətən müharibəsi bu xərclərin mənasız olduğunu göstərdi. Ermənistanın minalama prosesinə sərf etdiyi həddən artıq enerjisi belə ona müharibədə mütləq hava hakimiyyətinə malik olan Azərbaycan ordusu qarşısında işğal etdiyi ərazilərə nəzarəti əldə saxlamağa imkan vermədi. Atəş